Məsələ ilə tanış olaq. Demək, Kərim hər mərtəbədə 4 mənzili olan binanın 5-ci mərtəbəsində 145 nömrəli mənzildə yaşayır. Fikrət isə həmin binanın 8-ci mərtəbəsində 287 nömrəli mənzildə yaşayır. Həmin bina neçə mərtəbəlidir? Demək, verilib ki, Kərim 145 nömrəli mənzildə yaşayır. 145-i bölürük bir mərtəbədə olan mənzil sayına. Və baxsaq məsələdə bizə bir mərtəbədə olan mənzil sayı verilib 4. 145-i bölürük 4-ə. 14 4-ə 3 dəfə 3 vur 4 12 25 4-ə 6 dəfə 24. Qalıqda qalır 1. Demək qalıq 1 oldu. Qalıq 0-dan fərqli neçə olacaqsa, yəni 1, 2, 3, 5, 10 fərqi yoxdur. Qalıq 0-dan fərqli neçə olacaqsa, bu hissədə üzərinə həmişə 1 əlavə edirik. 36-nın üzərinə 1 əlavə edəndə edir 37. Nəyə görə qalıq 0-dan fərqli olanda üzərinə həmişə 1 əlavə edirik? Çünki 145, 146, 147 və 148 nömrəli mənzillər eyni mərtəbədə yerləşir. Burada aldıq 37. 37 ümumi mərtəbə sayında 37 deməkdir. Yəni hansısa blokda 37-ci mərtəbə. Bu 37-dən çıxırıq. Kərimin yaşadığı mərtəbənin nömrəsi. Bu da baxsaq bizə verilib ki 5-ci mərtəbə. Kərim 5-ci mərtəbədə 145 nömrəli mənzildə yaşayır. 37-dən çıxırıq həmin 5-i. Qalır 32. Bu 32 nə deməkdir? Kərimin özündən solda 32 mərtəbə qalır. İndi eyni qaydada Fikrət yaşayır 8-ci mərtəbədə 287 nömrəli mənzildə. 287-ni də bölürük. Bir mərtəbədə olan mənzil sayına, yəni 4-ə, 28, 4-ə 7 dəfə, 7, 4-ə 1 dəfə, qalıqda qalır 3. Yenə qalıq 0-dan fərqlidir, yəni 3-dür. Dedik, qalıq 0-dan fərqli neçə olsa, bu hissədə həmişə üzərinə 1 əlavə edirik. 71-in üzərinə 1 əlavə edəndə edir 72. Və məsələyə baxsaq, Fikrət yaşayır 8-ci mərtəbədə. 72-dən də həmin 8-i sıxırıq. Edir 64. Demək, Fikrətin də özündən solda qalır 64 mərtəbə. İndi binanın neçə mərtəbəli olması 32 və 64-ün bölənləri içində olacaq. 32-nin 64-ün bölənləri var 32, var 16, var 8. 4 də var, ancaq 4 götürə bilmərik. Çünki məsələdə bizə deyir ki, Fikrət 8-ci mərtəbədə yaşayır və yaxud Kərim 5-ci mərtəbədə yaşayır. Yəni artıq bina 4 mərtəbəli ola bilməz. Bina 32, 16 və 8 mərtəbəli ola bilər. Baxsaq, variantda 16 var. Doğru cavab olacaq D variantı.